Az təminatlı ailələrə dövlət dəstəyinin artırılması sayəsində aparılan işlərdən biri kimi ünvanlı dövlət sosial yardım proqramının əhatə dairəsi də genişləndirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsinə verilən məlumata görə, aprelin 1-dən ünvanlı sosial yardım alanların sayı 12 min ailə artaraq 82 minə çatıb. Ünvanlı yardım alan ailə üzvlərinin sayı isə bu ay 50 min nəfər artıb və hazırda 340 min nəfərdir. Sosial yardımın hər ailəyə düşən orta aylıq məbləği də artmaqda davam edərək 222 manata çatıb. Xüsusi karantin rejimi müddətində ünvanlı dövlət sosial yardımının təyin olunma müddəti bitən az təminatlı ailələrə də dəstək göstərilib. Onlara bu yardımın verilməsi müddəti karantin rejimi başa çatdığı tarixdən sonraki ayın 1-nədək uzadılıb.